Niyə Allah ibadətə layiqdir? Bu, hər bir müsəlmanın dərk etməsi lazım olan önəmli bir məsələdir. Birincisi, bu çox vacibdir, xüsusən də materialist və kapitalist mövzularda. Hətta dostluqlarda belə, biznesmen kimi davrandığımız hallar. Sən mənə bir şey verirsən və mən də sənə bir şey verirəm. Bir növ sən mənim belimi qaşıyırsan, mən də sənin belini qaşıyıram misalı. Birincisi, Allaha ibadət onun varlığının zəruri haqqıdır. Və bunun sənə verdikləri ilə heç bir əlaqəsi yoxdur. Bu, onu tanımlandıran ən vacib faktdır. Allah əl-iləhdir. Ərəb dilçiləri əl-iləh kəlməsini ibadət obyekti kimi izah edirlər. Həqiqətən o, ibadətə layiqdir. Və ibadətə layiq olan da yalnız odur. Bu, onun varlığının zəruri haqqıdır. Necə seçməsindən asılı olmayaraq, yəni sizə lütf etməsindən, kainatın problemlərini verməsindən asılı olmayaraq, o, varlığı səbəbi ilə ibadətə layiqdir. Bu, onun varlığının gerçəyidir. Və xüsusən də yeni müsəlmanlar və ibadət mövzusunu anlamaq istəyən qeyri-müsəlmanlar üçün bu çox önəmlidir. Çünki çox insan düşünür ki, mən Allaha ona görə ibadət edirəm ki, Allah mənə ev verib, övlad verib, yaxşı yaşayış verib, ona təşəkkürümü ibadətlə edirəm. Və Allah ev verməyəndə və ya onu əlindən alanda isə belə insanlar ibadəti tərk edirlər. Məsələn, elə gənclər var ki, gündə 5 dəfə Allaha ibadət edirlər. Mən Allaha daim ibadət edirəm, təhəccüdə qalxıram və s. Ümid edirəm ki, Allah mənə imtahanlarımda yaxşı qiymət almaq üçün kömək edəcək. Ancaq universitet imtahanlarında uğurlu olmadıqdan sonra ibadətləri dayandırırlar və ya ibadətlərə ciddi yanaşmamağa başlayırlar. İndi diqqətlə düşünək. Sən kimsən? Özünü nə zənn edirsən? Fikirləşirsən ki, sən Allahla bərabərsən? Sanki Allah biznesmendir, sən isə onun biznes rəqibi. Sənin Allahla belə bir müqavilən mi var idi? Yoxsa fikirləşirsən ki, ibadət, namaz, bankda olan bir səhmdir və sən onlardan istifadə edərək üzərində faiz bonus alacaqsan? Sən ibadəti bunun üçün edirdin. Bunu bilməlisən ki, hətta sənin əlin və ayaqların olmasa belə, Allah ibadətə layiqdir. Allah sənə heç bir şey verməsə belə, sahib olduğun yeganə şey həyatın olsa belə, ona ibadət etməlisən. Sən özünü və Allah Təalanı necə gördüyünü dərk etməlisən. Onun verdiyi heyrətamiz nemətləri göz ardı edirsən, çünki Allahın varlığını doğru şəkildə dərk etməmsən. Təəssüf ki, bu, bir çox insanlarda baş verən bir haldır. Bu, çox vacib bir məsələdir, xüsusilə də yeni və ya gənc müsəlmanlar üçün. Çünki yeni ibadətə başlayanlarda bu cür problemlər çox olur. Məsciddə yeni tanıdıqları müsəlmanları daim ətraflarında tapa bilmirlər. Nə vaxt istəsən zəng edə bilərsən deyirlər və növbəti cümə həmin adamları tapa bilmirlər və vermək istədiyi suallar cavabsız qalır. Zəng edib axtardıqda isə, mən çox məşğulam qardaş, ailəmlə tətilə gedirəm deyirlər. Yəni, yeni ibadətə başlayanlar çoxlu sınaqlarla qarşılaşırlar. Şeytan ibadətləri, haramları onlara ciddi sınaq kimi göstərməyə başlayır. Ona görə də bu insanlara ilkin olaraq düzgün mənəvi güc vermək lazımdır. Müsəlmanlar kimə ibadət etdiklərini düzgün şəkildə dərk etməlidirlər. Allah sənə nə verməsindən asılı olmayaraq, məhz Allah olduğu üçün ibadətə layiqdir. Bunu başa düşməliyik. Bu hissəni anlamağımız çox-çox önəmlidir. İnsanlarla ibadət haqqında müzakirə apararkən bu məqamı onlara çatdırmalıyıq. Allah bizə çoxlu nemətlər verib deyə ibadət edirik deməməliyik. Bəs bu nemətləri itirsək necə olacaq? Buna görə də bu şəkildə yanaşmaq və Allahı insanlara bu üsulla izah etmək yanlışdır. Biz insanlara Allahın kim olduğunu izah etməliyik. O, əl-iləhdir, yəni ilahdır, ibadətə layiq olandır. Bütün ibadətlərə layiq olan odur və ibadət onun varlığının zəruri haqqıdır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.